Sosyal muavinət qanunla müəyyən edilmiş qaydada ayrı-ayrı kateqoriya şəxslərə sosial yardım göstərilməsi məqsədilə aylıq və ya bir dəfəli ödənilən pul vəsaitidir. Aylıq muavinətlər aşağıdakılardır. Dövlət qulluqçularına ömürlük muavinət, yaşa görə muavinət, əlilliyə görə muavinət, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara muavinət, ailə başçısını itirməyə görə muavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal, nəqliyyat və digər xidmətlərə görə muavinət, 3 yaşına dək uşağa qulluğa görə muavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərin 16 yaşına dək uşaqlarına muavinət, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qeyimlarına, himayəçilərinə muavinət, 1 yaşına dək uşağı olan az təminatlı ailələrə muavinət, vəfat etmiş Azərbaycan Respublikasının keçmiş prezidentinin arvadına, ərinə və ya öhdəsində olan uşağına ödənilən muavinət, 5-dən çox uşağı olan qadınlara muavinət, birdəfəlik muavinətlər, radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün muavinət, uşağın anadan olmasına görə muavinət, dəfn üçün muavinət, qanunla nəzərdə tutulan aylıq muavinətlərdən bir neçəsini almaq hüququ olan şəxslər öz arzusuna əsasən bir növ aylıq muavinət seçə bilərlər. Muavinətlərin təyin olunması şərtləri. Muavinətlər aşağıdakı hallarda təyin edilir. Dövlət qulluqçularına ömürlük muavinət. Dövlət qulluğu haqqında qanuna əsasən inzibatı və yardımcı vəzifələri tutan dövlət qulluqçuları pensiya yaşına çatmasına və ya əlilliyə görə könüllü işdən çıxdıqda və dövlət qulluğu vəzifəsində minimum qulluq stajına, yəni 15 il qulluq stajına və əmək pensiyası almaq hüququna malik olmadıqda. Yaşa görə muavinət. Yaşa görə muavinət əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə yaranır. Əlilliyə görə muavinət. Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda verilir. Sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara muavinət. Müvafiq icra hakimiyyəti orqanı tərəfindən təsdiq edilmiş qaydada müvafiq icra hakimiyyəti orqanı tərəfindən sağlamlıq imkanları məhdudluğu müəyyən edilmiş şəxsin əmək pensiyası hüququ olmadıqda sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara muavinət verilir. Ailə başçısını itirməyə görə muavinət. Müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal, nəqliyyat və digər xidmətlərə görə muavinət. Onu almaq hüququ müəyyən edilmiş şəxslərin əmək pensiyası hüququ olmadıqda. 3 yaşına dək uşağa qulluğa görə muavinət. 3 yaşına dək uşağa qulluq göstərən müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş şəxs qismən ödənişli sosial məzuniyyətdə olduqda. Müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərin 16 yaşına dək uşaqlarına müavinət bəzi kateqoriya şəxslərin müvafiq icra hakimiyyəti orqanı tərəfindən onu alma hüququ müəyyən edildikdə. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qeyimlarına muavinət. Müvafiq icra hakimiyyəti orqanı tərəfindən qeyyum himayəsiyə təyin edilmiş şəxslərin ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununa əsasən sosial yardım alma hüququ olduqda və barəsində qeyyumluq təyin edilmiş uşaqlar tam dövlət təminatında olmadıqda. 1 yaşına da uşağı olan az təminatlı ailələrə muavinət. Ailənin ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununa əsasən ünvanlı sosial yardım alma hüququ olduqda. 5-dən çox uşağı olan qadınlara muavinət. 5-dən çox uşaq doğub tərbiyə edən qadınlara uşaqların sağ olması şərti ilə bu hüququn yaranmasına səbəb olmuş uşağı 1 yaşına çatdıqda. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün muavinət. Şəxsin radiasiya qəzası nəticəsində əlil olduğunu və Çernobıl Atom Elektrik Stansiyası qəzası nəticəsində zərər çəkmiş şəxslərin 18 yaşına dək uşaqlarının qəza nəticəsində sağlamlıq imkanlarının məhdudluğunu təsdiq edən müvafiq icra hakimiyyəti orqanının araşı təqdim edildikdə. Uşağın anadan olmasına görə muavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən verilmiş araşı təqdim edildikdə muavinət ödənilir.